Qəbələ konserv zavodu, 13 hektar ərazi, tam qapalı şərait, ən yüksək Avropa texnologiyası, ildə 210 min ton istehsal gücü, regionun ən nəhəng konserv zavodu, ən son Avropa texnologiyası ilə təchiz edilmiş laboratoriya, 100% təbii məhsullardan hazırlanan, tam gigiyenik şəraitdə istehsal olunan, keyfiyyəti ilə dünya standartlarına tam cavab verən Jalə təbii meyvə şirələri. Qəbələ konserv zavodu, süfrələrinizi bəzəyəcək xalis təbii məhsullar.